الرحمن الرحيم. إن الحمد لله نحمده ونستعين ونستغفر ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. أما بعد، أتممنا ولله الحمد والمنة ما يتعلق بصفة الوضوء والاغتسال والتيمم. يبقى معنا بعض المسائل في الطهارة، منها آداب قضاء الحاجة. نعم. بسم الله، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. وبعد، biz dastamazın necə almasını, o namazı dastamazın farzlarını, şərtlərini, ədəblərini necə alma formasını öyrəndik. Bir də qaldı ayaq yoluna çıxmağın ədəbləri qaldı. El asl en el insan yecib aleyh satr el avra. Birinci odur ki, insan ayaq yoluna çıxanda mütləq insan övrət yerini örtməlidir, yəni gizlətməlidir. Fayadxul izə daxil el mirhad yughliq el bab və hada yekun bihi satr el avra. Nəam. Məsələn, ayaq yoluna girəndə qapını bağlamaqla bu artıq bununla yəni ki övrət yerini örtmüş sayılır. Və izə la yujad dawrat miyah mabniyə arad an yati hajatu məsələn fi es sahra aw kada yastatir bi şey an ayun en nas əşjar aw ahjar aw bina aw ghayru. Amma biz açıqlıq, belə bir açıqlıq yerdə ayaq yolu çıxan insanların gözündən uzaqlaşır. Məsələn, bir ağaçla, yaxud bir daşla, nəyinsə arxasında gizlənir, insanların gözündən gizlənmiş olmalıdır. Və illəm yəcid şeyən yubid. Əgər heç nə gizlətməyə, heç nə tapmazsa, tam insanlardan uzaqlaşır, uzaq bir yerə gedir. Yətəharra məkan liqada'il həcə, yəni məkan leyin, həttə la yərtəd əleyhin rəşaş, rəşaşəl bəul. Elə bir yer seçir ki, ayaq yoluna məsələn su başına çıxanda məsələn xüsusən də yəni məsələn torpaq yumşaq bir yer olsun ki, üstünə geri sıçramasın. Yahrum alayh al-bawl fil ma' ar-rakid alladhi la yajri, yəni fil mustanqa'at wal-birak. Məsələn, sonra axmayan sulara, məsələn bir hər hansı qabalacı gölməçələrə, o elə bir yerlərə ayaq yoluna su başına çıxmaq haramdır. Wa fi amakin julus an-nas. Sonra insanların oturduğu yerə ayaq su başına çıxmaq və ya ayaq yoluna çıxmaq haramdır. Tahta al-ashjar al-muthmira. Sonra meyvə verən ağacların altına ayaq yoluna çıxmaq, su başına çıxmaq haramdır. Hatta walau kan yu'zi al-kuffar aw ahl al-bid'a, la yujuz hada. Yəni hətta bununla insanlara, yəni hətta kafirlərə belə əziyyət vermiş olarsansa, yəni müsəlmanlara deyir, kafirlər bundan əziyyət çəksə, bir də təhlil belə əziyyət çəksə, bu da yenə caiz deyildir. Amakin wuqufan nas məsələn intizar al-hafila aw tahta al-ashjar التي فيها ظلال يستظل بها الناس مثلا avtobus dayanacaqları kimi və yaxud insanların köngələndiyi ağac kimi belə bir yerə ayaq yoluna və ya su başına çıxmaq nədir haramdır, icazəli deyil. Nəam, la istiqbil al-qiblə və la istədbirha. Ayaq yoluna çıxanda nə qibləyə tərəf çevrilmirsən, nə də arxanı çevrilmirsən. Və la yadxul ilə al-hammam bi şey fihi zikrullah, al-mushaf aw kutub al-ilm. Ayaq yoluna gələndə özünlə bərabər, yəni ki, Allahın zikri olan heç nə salmaq, içəri salmaq olmaz. Məsələn, üstündə Quran var və yaxud şəri kitablar var. Belə şeylə ayaq yoluna girmək olmaz. Və yəmtəni' min kəlam min al-kəlam alləzi fihi zikrullah subhanahu wa ta'ala. Yəni Allahı zikr oradakı öz danışıqda ki, Allah zikri var. Elə şeylərlə ayaq yolunda bu şeylə zikirlərdən çəkinmək. Məsələn, inşallah, maşallah, məsələn belə sözlərdən çəkinmək. اما كلام الدنيا لا يتكلم الا عند الحاجه كان يريد ماء مثلا انقطع عنه الماء ويطلب من اخر ان يناوله الماء qoçu qaldı adi dünyəvi danışmağa ehtiyac varsa danışa bilər məsələn su kəsildi ayaq yoldan çağırır ki ey falan kəs mənə su gətir يقدم الرجل اليسرى عند الدخول واليمنى عند الخروج girəndə sol ayaqla girirsən sağ çıxanda isə sağ ayaqla çıxırsan. Və yəqul عند الدخول بسم الله اللهم إني أعوذ بك من الخبث والخبائث. Gələndə deyirsən ki bismillah اللهم إني أعوذ بك من الخبث والخبائث. Yəni Allah böyük və erkək və dişi şeytandan sənə sığınıram. بالتسكين الخبث يشمل الشياطين وغير الشياطين. نعم. Bununla da bu şeytanları istəyir və qeyri şeytan və qeyri şeytanları hamısını əhatə edir yəni bununla. Və izə xərəcə qala qufranək. Çıxanda isə deyir ki, Allahım məni bağışla deyir, qufranək deyir, Allahım məni bağışla deyir. Yəni ən Allah subhanahu wa ta'ala kəma əzələ anhu al-əzə al-hissi yuzil anhu əzə al-zunub. Necə ki Allah Taala bundan əziyyət verən şeylər apardı ayaq yolunda. Eləcə sən Allah azza və cəllədən istəyirsən ki, ondan günahları səndən aparsın. Və la
يبقى في الحمام في دورات المياه أكثر من الحاجة. Ayaq yolunda ehtiyac olanla artıq miqdarda qalmaq olmaz. فإذا انتهى من قضاء الحاجة من البول أو من الغائط لابد أن يقطع هذا الخارج من السبيلين. إما باستعمال الماء أو باستعمال الحجارة أو المناديل أو الأخشاب. ما يقوم مقام الحجارة؟ Ehtiyacını ödəyəndən sonra ayaq yolunda mütləq önünə önü və arxayı təmizləməlidir. Yəni bu ya su ilə olur, ya daşla və ya daşı əvəz eləyə, məsələn, dəsmalla, kağızla, taxta ilə bu kimi şeylərlə. İstəmal elma vazih, məlum. Suyun təmizləmək bəllidir necə olur. Amma istəmal elhicara, labud fi istəmal elhicara, ma yaqum maqam elhicara kel manadil məsələn, aw elxşab, aw elxirq, aw elqumaş. Naam. Su ilə almaq bəllidir. O ki qaldı daşla və yaxud salfetka ilə və yaxud taxta ilə bu kimi şeylərlə təmizlənməyə labud من استعمال أقل ما يكون ثلاثة أحجار أو ثلاثة مناديل. يعني أن أزي 3 دنة داش olmalıdır və yaxud 3 dənə salfetka olmalıdır. يعني لا يصح أن يمسح بالمنديل أو بحجر واحد من مكان واحد ثلاث مرات لأن المسحة الأولى كانت على الحجر وهو طاهر لكن المسحة الثانية كانت على الحجر وهو نجس ما استفاد شيء. نعم. Çünki məsələn əgər məsələn bir daşla və yaxud bir salfetka ilə bir dəfə sürtdün, təmizlədin, birinci dəfə təmiz idi. Eyni salfetka ikinci dəfə işlədəndə artıq o mudardır. O mudarla təmizləyə bilmirsən. Əksinə daha da mudarlayır oranı. Fə thalathat masahat aqal ma yakun. İzən qata' al-xaric min as-sabilin və illəm yanqata' yazid. Ən az 3 dəfə 3 dənə yəni daşla və ya 3 dənə salfetka ilə təmizləyirsən, bir şərtlə ki bu 3 dənə ilə tam təmizlənmiş olsun. Yox əgər təmizlənməsə 3 dəfə ilə daha da artırır 5 və ya daha artıq eləyir. Keyf ya'rif annahu inqata' aw hasala an-naqa' aw hasalat at-tahara bi an yanja' al-mandil aw al-hajar jaf yani laysa fihi athar bawl wala gha'it. Yani onu kəsib hadi şeyx. Keyf na'rif an-naqa' na'rif at-tahara annu intaha wa inqata' hadha al-athar bi an yarja' al-mandil aw al-hajar jaf laysa fihi athar bawl wala gha'it. Bi hadha na'rif an-naqa'. وإن راجع الحجر أو المنديل فيه أثر بول الغائط لابد يزيد. نعم. مثلا necə bilirsən ki təmizlədin? Axırıncı təmizlənməkdə yaxdaşla yax salfetka ilə görürsən ki təmiz qayıtdı. Yəni üzərində nə sidik qalmayıb, nə necasət qalmayıb. Bu şəkildə qaydarsa, o şəkildə görərsən deməli təmizlənibdi. Yox, yenə də nəsə qalıb üstündə varsa deməli hələ təmizlənməyib. Növbətini istifadə etmək lazımdır. ولابد أن تكون الحجارة والمناديل طاهرة لا نجسة. Həmçinin bu təmizlədiyin daşlar və yaxud salfetka mütləq təmiz olmalıdır. Mudar şey olmamalıdır. Və la təkun muhtərəmə, yəni fiha şey min kəlamillah. Al-Quran aw kutubəl-ilm aw al-ahadis. Məsələn, o həmçinin o vərəqlərdən və yaxud vərəqdən istifadə edirsənsə, orada Allah ayələri və yaxud elmi sözlər, hadislər belə şeylər yazılmamış olsun. Və kəzalik لا تكون من طعام الإنس أو طعام الجن أو طعام دواب الإنس أو طعام دواب الجن. Həmçinin bu nə insanların yeməyindən olmamalıdır. İnsanların yeməyindən təmizlənmək olmaz və yaxud cinlərin yeməyindən təmizlənmək olmaz və yaxud insanların miniklərinin yeməyindən təmizlənmək olmaz və yaxud cinlərin miniklərinin yeməyindən təmizlənmək olmaz. Və la yəməs zəkəru bi yəmini. Əmsillə şey, təamə. Təamə الإنس الخبز. İnsanın yeməyi məsələn çörək kimi. Çörəklə təmizləmək olmaz. طعام الجن العظم. Məsələn cinlərin yeməyi nədir? Sümükdür. طعام دواب الانس معروف كالبرسيم مثلا. Şəyir məsələn. Au şəyir. Məsələn insanların miniyi məsələn deyək ki buğda kimi, yaxud deyək ki qarğıdalı kimi. O kimi şeylərlə təmizlənmək olmaz.